Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar, Universitet Televiziyasının xəbərlər proqramı efirdədir. Naxçıvan Dövlət Universitetində 21 fevral Beynəlxalq Ana Dili gününə həsr olunmuş elmi konferans keçirilib. Konferansa giriş sözü Laçın Universitetinin rektoru Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhrəmov ana dilinin hər bir xalqın həyatındakı rolundan bəhs edib. Qeyd edilib ki, ölkəmizdə ana dilinin hər tərəfli inkişafı, beynəlxalq münasibətlər sisteminə yol tapması, ana dilimizin gözəl bilicisi, Mahir Natiq Ulundər Heydər Əliyevin dilimizin qorunmasına yönələn düşünülmüş siyasətinin nəticəsidir. Dilimizə dövlət qayısı akta məruzəsində filologiya üzrə fəlsəfə doktoru dosent Gənir Əskərova qeyd edib ki, əsası ümummilli lider tərəfindən qoyulmuş dil siyasəti bu gün ölkə başçısı cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilir və müxtəlif vaxtlarda imzaladığı Azərbaycan dilində latın qrafikası ilə kütləvi nəşrlərin həyata keçirilməsi haqqında, Azərbaycan Milli Ensiklopediyasının hazırlanması haqqında sərəncamları və bu istiqamətdə görülən işlər də dilimizin inkişafına böyük qayğının təzahürüdür. Azərbaycan bədii dilinin inkişafı haqqında Eldar Baxışın yaradıcılığı üzrə filologiya üzrə elmlər doktoru professor Sədaqət Həsənova öz dilimdir şirin dil mövzusunda filologiya üzrə fəlsəfə doktoru Arzu Abbasovanın məruzələri dinlənilib. Sonra mövzu ətrafında diskussiyalar aparılıb, məlumat verilib ki, Beynəlxalq Ana Dili Günü UNESCO-nun 1999-cu ildə keçirilən baş konferansının 30-cu sessiyasında təsis edilib və 2000-ci il fevralın 21-dən dil və mədəniyyət rəngarəngliyini qoruyub saxlamaq məqsədi ilə qeyd edilir. Sonda tələbələr ana dilinə həsr olunmuş şeirlər söyləyiblər. Səadət Əliyeva, Nərmin Cabbarova, Talih Haqverdiyev, TV Xəbər. Naxçıvan Dövlət Universitetində dünya şöhrətli Azərbaycanlı alim, suni intellekt sahəsində qeyri-səlis nəzəriyyənin banisi Professor Lütfi Zadənin xatirəsinə həsr olunmuş tədbir keçirilib. Universitetin rektoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhrəmov tədbiri açaraq Lütfizadənin şərəfli ömür yolundan, dünya elminə əvəzsiz töhfələrindən, elmi nəzəriyyələrinin tədbiqindən və inkişafından danışıb. Bildirilib ki, Lütfizadə hər zaman dünya elm ictimaiyyəti tərəfindən daim ehtiramla yad olunacaq. Riyaziyyat üzrə fəlsəfə doktoru, dosent Rövşən Həsənov qeyri-səlis çoxluq və qeyri-səlis məntiq nəzəriyyəsi mövzusunda çıxış edib. Çıxışda alimin elmi tədqiqatlarından, əldə etdiyi uğurlu nəticələrdən ətraflı danışıb. Rövşən Həsənov qeyri-səlis məntiq nəzəriyyəsinin mahiyyəti haqqında məlumat verərək qeyd edib ki, ömrünün son illərinə qədər elmi fəaliyyətlə məşğul olan böyük alimin paralel olaraq 5 böyük nəzəriyyəsi daha var. Görkəmli alimin zəngin elmi fəaliyyətindən bəhs edən Natiq vurğulayıb ki, gördüyü işlər sayəsində Lütfizadə Azərbaycanın adını yüksəklərə qaldırıb və xalqımız onunla fəxr edir. Tədbirdə alimin həyat və yaradıcılığından bəhs edən video çarx, eləcə də universitet tələbələrinin alimlə bağlı hazırladığı sorğu təqdim olunub. Tədbir alimə həsr olmuş bilik yarışı ilə davam edib. Viktorinada Fizika Riyaziyyat Fakültəsinin 1-ci, 2-ci və 3-cü kurs tələbələri iştirak edib. Bir turdan ibarət bilik yarışında tələbələrə riyaziyyat, fizika və informatika fənlərindən 3 mövzu və mövzulara aid 5 sual təqdim olunub. Hər sual üçün 60 saniyə vaxt verilib. Sualların hər biri 1 balla dəyərləndirilib. Viktorinanın nəticələrinə əsasən riyaziyyat və informatika müəllimliyi ixtisasının 3-cü kurs tələbələri 1-ci, riyaziyyat müəllimliyi ixtisasının 2-ci kurs tələbələri 2-ci, həmin ixtisas üzrə 3-cü kurs tələbələri isə 3-cü yerlərə layiq görülüb. Nərmin Cabbarova, Nərmin Rəhimova, Rauf Abbasbəyli, UTV Xəbər. Hörmətli tamaşaçılar, Universitet Televiziyasının xəbərlər proqramı başa çatdı. Sağ olun, sağlıqla qalın.